Esselamu aleyke ya bagiyyetallahi fi ardı. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adı ile. Bugünkü mövzumuz şefaat mövzusudur. Şefaat kimlere nasip olacak ve şefaat edenler kimlerdi? Bu barədə biraz istəyirəm söhbət edək. İlk öncə İslam peyğəmbəri Muhammed sallallahu aleyhi ve alihi ve sellemin gözəl hədisi ilə başlayın. Peyğəmbər Əkrəm sallallahu aleyhi buyurur: O kəs ki mənim şəfaətimə imanı yoxdur, Allah mənim şəfaətimi o insana nəsib etməsin. Yəni şefaat isteyen bende, şefaat isteyen günahkar insan şefaate inancı olmalıdır. Peygamber Ekrem sallallahu aleyhi'nin şefaatine inancı olmalıdır. Ve indi tövbe eden şahsda şefaat dilesin ya yok? Yani tövbe eden şəxs də Allah'tan şefaat diləsin, ya onun için şefaat lazım değil. Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem belə buyurur: tövbədən gözəl şefaat yoxdur. Yani tövbe eden şəxsə şefaat lazım değil ve ihtiyaz değil ki o şefaat istesin. Şefaat edenler, peygamberler, imamlar ve müxlis müminlerdiler. Ve bunların en aşağı mertebesi olan müxlis müminler, yani müxlis müminler öz üzerinde çalışarak Allah'tan bağışlanma isteyenlerdir. Təkcə sadəcə olarak tövbe ile kifayetlenmirlər bunlar. Öz üzerinde de çalışır ki Allah hakikatte bunun günahlarını bağışlasın ve bunları daha da paçlaştırsın. En az şefaat eden müxlis müminlerdiler ki bunlar en azı 30 min nefere şefaat edecek. Yani bir müxlis bende, bir müxlis mümin 30 min günahkar bəndəni Allah'dan istəyəcək ki, günahlarını bağışlasın. Şəfaət olunmayan bəndələr kimlərdir? İlk olaraq şək edənlərdir. Şirk əhlidir. Şirk edənlərdir. Allaha şirk qoşanlardır. Kafirlərdir. Küfr edənlər. Allaha inanmayanlardır. Ve inkar edenlerdir. Şefaati inkar edenlere Allah şefaati nesip etmeyecek. Ve en sonunda demek istedim ki, şefaati yalnız ve yalnız tohid ehli olan günahkarlar nesip olacak. Yani şefaat onlara nesip olacak. En esası da odur ki, insan Allah'ı kabul etmelidir ki, onun bağışlanma lütfünü də mənimsəyə bilsin.